Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin mərkəzində Abşeron City yaşayış kompleksində satışa çıxmış orijinal 3 otaqlı bina evi təqdim edirik. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, yer çəkən bir mənzildir. Gördüyünüz dəhlizidir. Metlaq olan hissələr hamısı isti döşəmədir, isti poldur. Otaqların girişi hamısı ayrı-ayrı və dəhlizi açılır. Çox gözəl təmir olunub, döşəmə parketdir. Bu gördüyünüz yataq otağımızdır. Suyu, qazı, ışığı, kanalizasiyası var, geniş həyəti var. Bildiyiniz kimi Abşeron City yaşayış kompleksi Xırdalanın ən elit komplekslərindən biridir. Geniş həyəti, 2 işləyən lifti var. Gördüyünüz yataq otağıdır. Burada uşaq otağı yerləşir. Belə bir uşaq otağımız var. Qiymət çox münasibdir. Ümumi sahə 86 kvadratdır. Burada isə bizim qonaq otağımız yerləşir. Qonaq otağının qarşısında balkona çıxışımız var. Belə bir qonaq otağımızdır. Sanitar qovşağımız kombi xəttləri çəkilir. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Hazır gir yaşa mənzildir. Burada isə bizim mətbəximiz yerləşir. Mətbəxin də qarşısında balkona çıxışımız var. Qiymət 128 min manatdır. Real müştəriyə danışıq yeri var. Sənəd şirkət daxili müqavilədə tezliklə kupçalar veriləcək. Sənədləşmə xərcləri qiymətə daxildir, ev sahibi tərəfindən, evin satan şəxs tərəfindən həyata keçirilir. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Bugünə bu qədər, sağ olun.